Bu oyunu Washington Universitetinin tibbi mütəxəssisləri yaradı. Oyunun adı Foldit-dir və bu, 3D mürəkkəb puzzle oyununa bənzəyir. Əslində bu belədir. Foldit pulsuz onlayn kompüter oyunudur və bunu hər kəs oynaya bilər. Biz oyunçulara burada institutda istifadə etdiyimiz ən müasir softwarelər vasitəsilə sıfırdan yeni proteinlər dizayn etmək kimi mürəkkəb tapşırıq veririk. Zülallar insan orqanizmində əsas funksiyalarının yerinə yetirilməsində böyük rol oynayan amino turşulardır. Zülallar qeyri-adi molekullardır. Onlar çox dəqiq bir şəkildə formalaşır və mürəkkəb funksiyaları yerinə yetirir. Təbii zülallar milyonlarla illər inkişaf edir, lakin zülallar düzgün formalaşmadığı təqdirdə allergiyadan tutmuş fibroz kistası və beyin və onurğaya təsir edən müxtəlif xəstəliklərə səbəb olur. Beləliklə, bu kimi xəstəliklərlə mübarizə aparmaq üçün Washington Universitetinin Brian Koepnik kimi tədqiqatçıları zülalların necə formalaşmalı olduğunu anlamağa çalışır. Protein design is a very expansive. Zülalların quruluşu olduqca mürəkkəbdir. Zülalların dizaynı üçün çox imkanlar mövcuddur və alqoritmlərimiz onların çox kiçik bir hissəsini araşdıra bilir. Məhz burada Foldit lazım olur. Oyun iştirakçılarından zülalların düzgün funksiya göstərməsi üçün necə düzgün cütləşdirilməsi istənilir. Bu proses nə qədər düzgün aparılsa, daha yüksək xal qazanılır.